Salam əhmətli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün Masazır qəsəbəsində əsas magistral yolun üzərində əla bir 5 otağlı həyət evi satışa çıxarılıb. Gördüyünüz kimi evin həyətinin sahəsi bu formadadır. Həyətə bir iki maşın tam sərbəst şəkildə daxil ola bilər. Evin üzü qabantik daşlarla işlənib. Evdə son təmir ay tamamlanma istiqamətidir. Həqiqətən, yəni əsil standartlara uyğun, yüksək səviyyədə manayt betonla filinmiş gözəl bir əit evidir bu ev. Səhədlər qaydasındadır. Əsas yolun arası, bax bax gördüyünüz bu yol, cəmi 20 metr getdikdən sonra əsas yolun üstünə çıxır. Yəni burada da marşrut xətləri var. Araz maket var. Yəni çox gözəl, perspektivli bir ərazidə yerləşir. Gördüyünüz kimi baxın, evin xarici görünüşü bu formadadır. Yəni sarı rəngdə kvadratik daşlarla işlənilib, yerdən 7 daş kürsüdədir. Həyatımı müsaitinin bir də haləsini bir də da haləsini təqdim etmək istəyirəm. Baxın, belə bir giriş qapısı var. Az öncə də vurğuladığım kimi təmirə aid son tamamlanma işləri qalıb. Bu ikinci mərtəbəyə qalxan təkənlərdir. Gördüyünüz kimi birinci mərtəbənin döşəməsi laminat vurulub. Burada belə bir qonaq otağı var. Belə bir qonaq otağı var, hörmətli izləyicilərimiz. Ümumiyyətlə 5 otaqlıdır. 1-ci mərtəbədə bir qonaq otağı, bir yataq otağı, bir mətbəx və bir hamam otağı var. Baxın, belə bir mətbəxi var. Burda mətbəxdə arxa cərəfə çıxış qurulub. Məsələn, burda manqal qoyub manqalın içini istifadə etmək olar. Kombi də arxa tərəfdən qoyulacaq. Yəni geniş bir mətbəxi var. Qiyməti də münasibdir. Cəmi 114.000 manata təklif olunur. Baxın, burada da belə bir yataq otağı var birinci mərtəbədə. Yəni tamamlanma işləri qısa müddət ərzində yekunlaşacaq. Burada belə bir hamam otağıdır. İkinci mərtəbədə qalxan pülekliklər görməklisiniz. Yəni bu püleklən də laklanıb tam hazır şəkildə dəfəl veriləcək. Gördüyünüz, baxın bu hissə monolit betondur. Monolit betondur, yəni evin hər tərəfi cüt daşla tikilib. E, yəni bu ev masazırda çox əyəla bir yerdə yerləşir. Bax, indi ikinci mərtəbədə, ikinci mərtəbədə 3 yataq otağı var. Bu birinci yataq otağı. Qapılar alodunun şərgiyə doğru da qoya bilər. Bura ikinci yataq otağıdır. Kommunikasiyaları çəkilib. Ərazidə məktəb, bağça, yəni bütün şəraitlərlə təmin olunmuş bir ərazidir. Bura ikinci mərtəbədə olan geniş Yətar oldu. Və burada belə bir baton da var. Hürmətinizlə izləyəcəyimiz bura qədər videonu izlədiyiniz üçün təşəkkürlər. Komumuza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Daha ətraflı aşağıda qeyd olunmuş əlaqə nömrələrimizlə əlaqə saxlaya bilərsiniz.